İşləyən pensiyaçıların təqaüdləri artırılıb. Bu barədə Qaynar İnfoya Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Bildirilib ki, 2021-ci ildə Əs Müdafiə Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu yaşa görə pensiya təyin edildikdən sonra azı 6 il işləmiş və işləməkdə davam edən 1370 şəxsin pensiyasını yenidən hesablayaraq artırıb. Əmək pensiyaları haqqında qanuna əsasən, şəxs ona yaşa görə pensiya təyin olunduğu gündən sonra işləməkdə davam edərsə, hər 6 ildən bir onun hesabında toplanmış sosial sığorta haqqı 72-yə bölünərək pensiyasına əlavə olunur. Bu da işləyən pensiyaçıların mənafelərinin daha dolğun təminatına, yaşa görə pensiyaya çıxdıqdan sonra işləməkdə, davam edənlərin sosial sığorta sistemində iştiraka marağının stimullaşdırılmasına xidmət edir.